Elə yeri gəlmişkən bu istiqamətdə deputat, erməni deputatı Qaqik Melkanyandan da bir açıqlama gəlib. Deyir ki, Lavrov deyir ya Rusiyanı seçin, ya da Qərbi seçin. Bizim qarşımızda iki seçim var Ermənistan olaraq. Bir tərəfə meyl etsək, yəni Rusiyanı seçsək, əslində digər tərəfdən bilirik ki, bu bizim müstəqilliyimizi, suverenliyimizi təhlükə altına qoyacaq və biz bir ölkə kimi mövcud olmayacağıq. Həmin Melkanyanın fikrini səsləndirirəm. Əgər Qərbi seçsək, o zaman qarşımızda Rusiya kimi bir düşmən olacaq. Bu səbəbdən də Ermənistan çətin vəziyyətdədir. Doğrudan da hansı yola getməlidir Ermənistan? Çox maraqlı fikir söyləyirlər ki, Rusiyanı seçsək biz müstəqil olmayacaq. Bu vaxta qədər Ermənistanı dövlət kimi yaradan, onu Cənubi Qafqazda saxlayan, bugünkü günü onu iqtisadi cəhətdən tam təmin eləyən, onun təhlükəsizliyini, hərbi silahlı qüvvələrini təmin eləyən, onun ərazisində hərbi bazalarını yerləşdirən, onun suverenliyini, ərazi bütövlüyünü öz sərhəd qoşunlarına müdafiə eləyən, hətta onun mərkəzində, paytaxtında olan hava limanlar, daxil olan bütün xariciləri pasportlarına möhür vuran Rusiya ola ola siz müstəqil deyirdiniz özünüzü. Bugünləri niyə oldu, nə üçün oldu ki, bu müstəqil olmadı? Ona görə ki, Rusiya Qarabağ məsələsində Azərbaycana təzyiq göstərmədi. Rusiya bunu açıq elan elədi ki, bu Azərbaycan ərazi bütövlüyünə aid məsələlərdir və Azərbaycanın haqqı var bunu həyata keçirmək. Bu sizin xoşunuza gəlmir. Amma bu cür fikirlər onlar söyləyirlərsə, onlar anlamırlar ki, bugünləri onların mövcudluğu yenə də Rusiyadan asılıdır. Ona görə ki, iqtisadiyyətin demək olar ki, 80% Rusiya məxsusdur. Bugün Ermənistan deyir ki, bizdə iqtisadi inkişaf var. Amma o iqtisadi inkişaf, mən sizin rəqəmlərlə deyəcəm, Rusiya-Ukrayna müharibəsi başlayandan sonra 430% artıb. Nəyin hesabına? Onun hesabına ki, bugünlər Rusiya sanksiyalar olduğuna görə Ermənistan vasitəsilə müxtəlif ölkələrdə o sanksiyaları yayınmaq üçün o yüklər Rusiyaya gedir. Və həmən o artım məhz onun əsasına yaranıb. Reallıqda biz baxsaq, bir verilişin birində mən izah eləmişdim ki, həmən o 430%-i biz əmtə formasında baxsaq, bu 430% Ermənistana daxil olub çıxmağa da fiziki imkanlar yoxdur. Ona görə ki, Ermənistana gələn yüklər Rusiyadan ancaq o LAS yolu ilə gəlir. Bu qədər yük gələ bilməz. Sadəcə olaraq bu yüklər gəlir Rusiyaya. Bunlar bir iqtisadi təşkilatda olduqlarına görə qeydiyyatda alınır Ermənistanda. Əslində, bu, Rusiyaya gələn yüklərdir. Yəni, bu ölkə bugünkü günü də Rusiyadan tam asılıdır, hər tərəfli, amma belə bir məsuliyyətsiz qərarlar, fikirlər söyləyirlər. Murad bəy, biz deyirik ki, hər zaman Ermənistan iqtisadi baxımdan Rusiyadan asılıdır. Amma həm də əlavə edirik ki, axı müharibə başlayandan, yəni Rusiya-Ukrayna müharibəsi başlayandan Rusiyanı sanksiyalardan yayındıran ölkə də Ermənistandır. Yəni, bugün Rusiyanın Ermənistana qarşı bu qədər sərt mövqeydə dayanmamasının səbəbi həm də sanksiyalardan onu qismən yayındırması ola bilərmi? Yoxsa burada tamam tarixi köklər var, yəni siyasi köklər var ki, İstəmirlər ki, Ermənistan cəmiyyətində anti-Rusiya əhval ruhiyyəsi daha da dərinlərsin. Onsuz da son vaxtlarda bu kifayət edər. Mən düşünürəm, burada bir neçə faktor var. Birinci faktor ondan ibarət ki, Rusiya Ukrayna ilə bağlı ciddi problemlər yaşayır və bugünkü mərhələdə hansısa bir Ermənistanla yeni cəhbə açmaq onlar üçün bugünləri o qədər vacib deyil. Nə üçün? Ona görə ki, Ermənistan orada siyasi, iqtisadi təzyiqlər üçün olan Rusiyanın əlindəki imkanlar öz yerində qalır. Ermənistan yerə qaçmayacaq. Bugünkü gün hələ ki, deyilən söhbətlər Avropa Birliyə daxil olmaq, KTNT-dən çıxmaq və s. Bunlar hamısı sözdədir. Hətta heç rəsmi müraciətlər də olmayıb. Dəfələrlə Rusiya tərəfi baxmayaraq ki, Ermənistan baş naziri müxtəlif şeylə söylüyor. Deyib, bizə rəsmi müraciətlər daxil olunmayıb. Mən hesab edirəm ki, Rusiya hesab edir ki, Ermənistandır. İstənilən vaxtı biz onları cəzalandıra da bilərik, özümüzə lazım olan tədbirləri də həyata keçirə bilərik. Ona görə tələsmir.